Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Karaciğer sirrozundan əziyyət çeken aktör Elvin Ağayevin vəziyyəti qənaət bəxşdir. Bu barədə olaya sənətçinin xanımı Elvina Ağayeva məlumat verib. O hazırda əməliyyat üçün Türkiyədə olan Elvinin həddindən artıq güçsüz olduğunu söyləyib. Dərmanlarla əməliyyata hazırlayırlar. İmmuniteti nə qədər tez güclənsə, o qədər də tez əməliyyat olunacaq. Həqiqətən çətin və ağır günlərdən keçirik. Dua etməkdən başqa çarəmiz yoxdur. Həkimlər demişdilər ki, hər günün öz hökmü var. Hər şeyə hazırlıqlı olun. Demək olar ki, burada yuxu nədir bilmirik. Hamımız Elvinin tezliklə əməliyyata hazır olmasını gözləyirik və dua edirik. İnşallah tez bir zamanda xoş xəbər verərik. Qeyd edək ki, Elvinin əməliyyatı üçün 90 min manat pul lazım idi. Bu məbləğ sən axtarıram verilişində toplanmışdı.